Distant təhsilin tətbiq olunduğu məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin distant tədris mərkəzində dərslər olduqca maraqlı keçir. 2014-cü ildən istifadəyə verilən distant tədris mərkəzində hazırda 3 müəllim tərəfindən 22 şagirdə ibtidai siniflərin proqramında nəzərdə tutulan fənlər tədris olunur. Şagirdlər video bağlantı vasitəsilə keçirilən dərsləri dinləyir və müəllimlərlə birbaşa əlaqə saxlaya bilirlər. Küçədə yaşayan bütün zaman xəstələnə bilərdi, düzdür? Yaxşı, aferin. Tədris sinifindəki interaktiv lövhə, elektron dəstliklərdən və digər multimedia tədris avadanlıqlarından istifadəyə imkan verir. Bu da şagirdlərin daha çox biliyə yiyələnməsi və dünya görüşlərinin formalaşması baxımından mühüm əhəmiyyət daşıyır. Bu cür uşaqlara o qədər qayğı ilə yanaşmaq lazımdır ki, o qədər qayğı göstərməlidir ki, bu uşaqlar dərsə sevə-sevə oxusunlar. Mənə elə gəlir ki, onların yaşama səbəbləri bu dərslərdir. Dərsdə gördüyünüz kimi çox fəal iştirak edirlər. Məsələn, biz 4 fən keçilir burada. 4 fəndən istifadə edirik. Azərbaycan dili, riyaziyyat, informatika, bir də həyat bilgisi dərsi tədris olunur. Bir növ hiss edirlər ki, bunlar gələcəkdə böyüyüb nəsə bir iş görə bilərlər. Yəni, bəzi uşaqlarımız var ki, o qədər gözəl al qabiliyyətləri var rəsim əsərlərdə. Rəsimlər çəkirlər, hətta arada dərs arası göstərirlər ki, mənim bu dərsi rəsmi çəkdik, buna baxarsınız, ola bilər. Yəni, o cür də maraq yaranır uşaqlarda ki, müəllimlə şagird münasibəti yaranıbdır bu uşaqlarda. Distant tədris Rabitə və Yeni Texnologiyalar Nazirliyi, Təhsil Nazirliyinin Məhdud Fiziki İmkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzində birgə təşkilatçılığı ilə baş tutur. Burada uşaqlar məktəbli forması, metodiki dərs vəsaitləri, asinxron tipli intranet xətti çəkilmiş kompüterlərlə təchiz olunub. Mərkəzdə təhsil alan 22 uşaqdan ikisi Naxçıvan şəhəri, biri Ordubad, ikisi Şahbuz və Culfa, dördü Kəngərli, beşi Şərur, 6-sı Babək rayonlarındandır. Mərkəzdən bildirildi ki, hazırda 4 illik təhsildə yaş kriteriyası 18 yaşdan aşağıdır. Bu müddət ərzində müxtəlif cür sağlamlığı məhdud olan uşaqlara həmin uşağın psixologiyası nəzərə alınaraq tapşırıqlar verilir. Hazırın mənasıya, onların mayəsində uşaqlar dərs oxumağı, yazmağı, oxumağı, işləri öyrənməyi bacarırlar. Ataq məktəbə keçməmişdən qabaq, narahat idi ki, uşaqlar baxım, qardaşım hansı oxuyur, mən yoxuya bilmirəm. İndi oxumağı, çalışmağı bacarır, əvvəllər bunları bilmirdi. İndi hansı bu bilir. Bəli, onu deyə bilərəm ki, mərkəzdə olduğumuz vaxt müşahidə etdiyimiz mənzərə ürəkaçan idi. Burada uşaqlara sadəcə təhsil verilmir. Onların hər birinə fərdi yanaşılır və inkişaf edən texnologiyanın üstünlüklərindən yüksək səviyyədə yararlanmaq imkanı verilir. Qeyd edək ki, mərkəzdə distant tədris üçün 2 otaq ayrılıb. Otaqlardan birində mərkəzi server və çevirici avadanlıqlar quraşdırılıb. Tədris sinifi intellektual elektron lövhə, kompüter, smart kamera, monitor və digər texnika avadanlıqlarla təchiz olunub.